etkilerdim. Bu sigeri daktırlarına ki o şeylere çok fahiş edilir. Balalıç müdahale etsinler. Biraz dikkat etsinler. Çünkü yakşı musiki ifa edenler mütlerdir ki bizim ekipleri bezemeler. Bu mütler. Yakşı bəs musikicilerle müğallere de nesel demek istiyorsan? Gördüğüm odur ki musikçilerimiz, müğallerimiz çok zayıftır. Her hansı bir musikçinin hem yaşlılığından canlı ifaya her yerim. Gelsinler kim benimle okumak istiyorsa özünden iddia alınanlar onlara okumağa her zaman hazırım. Ben öz ifamı arkayım. Yaman əsəbləşdim. Biraz su iç. İndi söhbətimiz davam edir. Başqa nə var, nə yox? İnsan pis günündə yaxınlarını daha da dərindən tanımağa başlayır. Ən punktual və sözünün üstündə hər zaman duran Elza Seycahandan nə danışacaqsan? Elza xanımdan küsmüşdüm. Gülüm mahnımız var bizim. Elza xanım söz vermiş ki, mahnı klip çəkiləcək. Artıq 2 il keçib üstündə mahnımız. Fatihesi verildi. Mahnı qutarıb. 2 həftə bundan qabaq zəmir ki, Lisa, necəsən? Dəmin yaxşıyam Elza xanım. Mahnı klip çəkilir. Deyirəm, mənə yaxşı Elza xanım. Nə vaxt çəkilir? Dedi, 2-3 günə çəkilir. Artıq üstündən 2 həftə keçir. Çox sağ ol, Vüsal. Sonda sözün tapşırığın. Qardaşın nə qulluq eləsin? Solo kariyeri başlayan andan Space kanalı mənə böyük dəstək olub. Ona görə hər birinizin qarşısında baş əyirəm. Çox sağ olun, var olasınız. Hər zaman iş başında uğurlar arzu edirəm. Sizə də özümə.